Medianın yaradılması jurnalistləri çox böyük bir üzərinə böyük məsuliyyət qoyub və böyük çağırışlardan üzbəz qoyub. Yeni jurnalistika çox yüksək bir jurnalist vərdişləri tələb edir. Müasir zamanında belə alınıb ki, jurnalistin sözünə daha az inanırlar, nəinki adi vətəndaşın hansı ki, hadisə yerini nəzərə çəkdi, göstərdi. Artıq yeni media interaktivdir. Yəni, ənənəvi mediada necə idi? Mən çıxıb televiziyada çıxış eləyirdim, danışırdım, gedirdim, tamaşaçının mənə sözü olarsa da mən onu eşitmirdim, o da mənə sözünü çatdıra bilmirdi. Bəlkə mən səhv deyirəm, o mənə fikrini çatdıra bilmirdi. Amma interaktiv mediada, indiki mediada artıq oxucu, tamaşaçı öz sözünü mənə cavab verə bilir, kommentlərdə yazır, yaxud da birbaşa müraciət eləyir. Artıq bu, jurnalistlər üzərinə çox böyük məsuliyyət qoyur. İndiki bizim əlimizdə olan bu media, əslində bütün o media vasitələrin, print medianın, çap medianın, audio medianın, vizual medianın hamısının bir yerdə sintezinə əmələ gəlmiş sonuncu bir uğurdur, cəmiyyətin uğurudur. Ki, onlayn media, hal-hazırda ənənəvi medianın böyük bir kütləsini uğurlayıb, özünə cəlb edib və bu prizmadan ənənəvi media başlayıb onlayn medianın sıx əməkdaşlıq etməyə. Sanki başlayıb əmin onlayn media imkanlarını öz işində istifadə etməyə. Və bir çox qrupu ənənəvi mediadan ümumiyyətlə vidalaşıb, keçiblər onlayn mediaya, yəni transformasiya olurlar. İnternet və sosial şəbəkəsinin yaranması ilə jurnalistikada monopoliya aradan qaldırıldı. Televiziyanın və digər iri mətbuat holdinglərinin monopoliyası aradan qalxıbdır. Amma bu, həm də hamının mətbuata çıxışı deməkdir. Deməli, saxta, qəsdən məqsədli şəkildə ötürülmüş informasiyaların yayılması riski artıb qatqıda. Və burada artıq məqsəd informasiyanı sadəcə çatdırmaq deyil. Burada məqsəd artıq informasiyanı bir neçə ölçüdən, bir neçə fokusdan və bir neçə səviyyədən çatdırmaqdır. Yəni, sən əgər informasiyanı, mətni sadəcə oxuyursansa, bu sənin tamaşaçın üçün, istifadəsin üçün kifayət yetərli deyil. Çünki ona artıq digər sübutlar və s. lazımdır. Dünya çapında götürsək, onlayn media artıq nömrə bir yer tutur bizim həyatımızda. İstənilən adam belə nə istəsə çəkib, harada istəsə prinsip üçün yerləşdirə bilər. Burada artıq istehlakının seçimi var, amma müəlliflərin isə eyni zamanda, bilmirəm, unudulmuş məsuliyyət adlandıraq bu anlayışı. Unudulmuş məsuliyyət problemi ortaya çıxıb və o məsuliyyət itib. Yəni, yeganə itki sözün açığı, onlayn medianın bəşəriyyətə bəxş etdiyi mənfi cəhətlərdən biri də odur ki, məsuliyyət sıfıra inib. Sən informasiyanın çatdırmağı müxtəlif formalarına eləyə bilərsən, amma bu informasiya kimlərəsə ziyan verirsə, bu informasiya kiminsə həyatını ortada sındırırsa, əgər kiməsə bədbəxtlik gətirirsə, bu artıq öz məqsədinə çatmır. Ona görə hökmən medianın etikası çox gözlənilməlidir. Jurnalist burada maksimum obyektiv olmalıdır, maksimum şəffaf olmalıdır və operativ olmalıdır və xəbərdə keyfiyyətli olmalıdır. Burada yenə də, əgər sən yüksək peşəkarsansa, sən artıq öz məişət problemlərini fikirləşməyəcəksən, öz egonun təsdiqlənməyini fikirləşməyəcəksən, sən sadəcə öz peşəni həyatına keçirəcəksən. Sənin peşənləri faktı çatdırmaq, yeniliyi çatdırmaq, olayı çatdırmaq. Oxucu kütləsinə inandırmaq lazımdır ki, savadlanın, dünya görüşünüz artsın, götür-qoy etməyə, təhlil etməyə bacarınız olsun. Son nəticəni də siz özünüz verəcəksiniz, kimin materiallarını mı deyim, kimi əməyini dəstəkləyirsiniz, qiymətləndirirsiniz və s. Məncə, indi qarşıdakı bir neçə il, bir 3-4 il burada ciddi mübarizə dövrüdür. Bu mübarizədən obyektiv məlumatlarla, operativliklə üzü ağ çıxanlar, onlar bundan sonraki bazarın əsas oyuncuları çevriləcəklər. Çünki insanlar bir neçə dəfə obyektiv məlumat gördükdə, daim izlədikdə artıq ona bağlanırlar. Amma səhv məlumat, saxta məlumat və məqsədli məlumat gördükdə o media orqanından uzaqlaşırlar.